Mac-da oyun inqilabı. Windows-a əlvida. Oyun aksesuarları istehsalçısı GameSir, Mac üçün çoxdan gözlənilən Game Hub tətbiqinin beta versiyasını istifadəyə verdi. Bu utilit sayəsində Windows üçün nəzərdə tutulmuş oyunları heç bir bulut xidmətinə ehtiyac duymadan birbaşa Mac cihazınızda oynaya biləcəksiniz. Artıq MacBook və ya iMac istifadəçiləri oyun dünyasından kənarda qalmayacaqlar. Tətbiq birbaşa Steam hesabınızla sinkronizasiya olunaraq bütün oyun kitabxananızı bir toxunuşla əlçatan edir. Yaradıcılar 200-dən çox hit oyun üçün hazır performans profilləri əlavə ediblər ki, bu da quraşdırma prosesini maksimum sadələşdirir. Digər oyunlarda isə parametrləri öz cihazınızın gücünə uyğun olaraq manual şəkildə tənzimləmək mümkün. Müasir texnologiyalar sayəsində FPS artımı, kadr generasiyası və AI vasitəsilə qrafikanın yaxşılaşdırılması artıq Mac-da da reallıqdır. Hazırda beta mərhələsində olan bu proqram təminatını tam pulsuz sınaqdan keçirə bilərsiniz. Sizcə Apple nəhayət ki, oyun notebooklarını bazardan sıxışdırıb çıxara biləcək, yoxsa bu hələ başlanğıcdır?